Respublika əhəmiyyətli Hacı Zeynalabdin Tağıyev Sumqayıt avtomobil yolu 4 zolağa genişləndirilir. Tikinti işləri nəticəsində yolun eni 15 metrdən 23-26 metrə, hərəkət hissəsinin eni isə 7-10 metrdən 15 metrə qədər genişləndirilir. Hazırda geriye dönme hissələrinin işlənməsi, nəzər tutulan iki yerdə barcurların qoyulması, 2-4,6 kilometrli hissədə yolun oxunun profilə salınması işləri aparılır. Paralel olaraq yeni asma beton örtüyünün digər layihalarının döşənməsi işləri də icra olunur. Sadalanan işlərlə yanaşı Hacı Zeynalabdin Tağıyev Sumqayıt avtomobil yolunda metal konstruksiyalı yeni piyada keçidin inşası da davam etdirilir. Vətəndaşların avtomobil yolunu rahat və təhlükəsiz keçməsini təmin etmək istiqamətində yerüstü piyada keçidi yolun 3,8 kilometr inşa edilir. Keçidin uzunluğu 30, eni isə 3,5 metrdir. Layihə üzrə yolun kommunikasiya xətlərinin köçürülməsi artıq başa çatıb. Layihənin nəzərdə tutulan müddət ərzində yekunlaşdırılması məqsədi ilə lazımi sayda işçi qüvvəsi cəlb olunub. Ədəqə Mustafayeva, Kazım Quliyev, ASTV Xəbər.